Yol gedirəm, uzun uzadı bir yol. Ətrafı seyr edərək, sizin musiqilərinizlə xəyallara dalaraq, Şəbnəm xanım. Sanki ömrümün bir parçasından bəhs edirsiniz. Həyatımın bələdçisi tək. Xüsusən də səsiniz bərduş mələklər tək, çox şirin və özəl. Şəbnəm xanım, siz sanki könül oğrususunuz. Bəzən elə hey istəyirəm, dönüm sizin musiqi dünyanıza, sadəcə əyani şəkildə seyr edib dinləmək üçün. Doğrusu bu rüyalar məni çox məmnun edir və bunun gerçək olmağını çox istəyir. Məgər ürəklər, aşiqlər qovursa şəhanə olmazmı? Əsasən də siz tək sənətkarın musiqilərinin aşiqi biriyim. Şəbnəm xanım, yolçu lapçında deyiblər. Sizin musiqi dünyanızda olsam da, istər ayrılıq, istər təəssüflər zorundaykən, istər ayrılıq, istər təəssüflər zorundaykən.